Dünən axşam saatlarında başlayan külək və yağış İsmayıllı rayonunda daf fəsaddlar törədib, sel suları nəticəsində dağlardan qopan qaya parçaları və lil qatı İsmayıllı-Lalıca avtomobil yolunu tamamilə bağlayıb. Bundan əlavə rayonun elektrik və qaz təchizatına zərər dəyib. Hazırda rayonun bir çox ərazilərində elektrik enerjisinin verilişi dayanıb. Fərdi evlərə, məktəblərə, taxıl və bostan sahələrinə zərər dəyib. Hazırda rayon Fövqəladə hallar komissiyası tərəfindən ərazidə fəsaddların aradan qaldırılması üçün İşler görülür.